Həmd olsun dağları, dəryaları, ağacları yaradan və səmaların, ayın, günəşin, ulduzların xaliqinə. O Allah ki, gecəni və gündüzləri bərqərar elədi. Quşları, ot yiyənləri, dörd ayaqları insana xidmət eləmək üçün göndərərək nemətlərini toxum, torpaq və suyun içində bərqərar elədi. Əkək, yeyək və ona şükr eləyək. Bunlar şəriki olmayan, aləmləri yaradanın gözlə görünən ayətləridir. Böyük xaliqin nişanələridir. Mələklər aləmindən tutmuş qeyb, bərzəx, cənnət, cəhənnəm aləminə qədər. Və odur, məhşər gününün, hesab gününün, cəza gününün sahibi.